Salam, değerli Hüseyin TV izleyicileri, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayev'dir. Eğer kanalımıza abunə değilsinizsə, buyurub kanalımıza abunə olub, bildirişleri açıb ve like düyməsini basmağı unutmayın. Size bugünləri Eldar Mahmudov hakkında danışacağım. Eldar Mahmudov'un İspanya'dan Kanada'ya kimi səpələnmiş milyonları hakkında. Bilirdiniz ki, 2 ay bundan öncə Böyük Britaniyanın maliyyə deməli istansiyasının sabiq MTN-in rəisi Eldar Mahmudovun evlarlarını, deməli milyonlarını aşkara çıxartdı. Və Eldar Mahmudovun vəkilləri iddia edir ki, həmən məhkəmədə ki, həmən bu pullar Eldar Mahmudovun ulu babasından qalıb Eldar Mahmudova. Biz bilirik ki, belə deyil. Yəni bu pullar insanları öldürməklə, şantaj eləməklə Eldar Mahmudov əldə edib bu çirkli pulları. Və İran əsilli deməli Kazım Əskəri adlı şəxs həmən bu Eldar Mahmudovun çirkli pullarını yumağa müvəffəq olub İspanyada. Bəli, İspanyada bu çirkli pulları yub və Kanada'ya ötürüb. Kanada'da Eldar Mahmudovun deməli restoranları var, daşınmaz əmlakları var və eləcə də tikinti şirkətləri. Eldar Mahmudovun bir çox obyektləri var və istəyirəm ki, onun bir qismini sizinlə tanış edeyim. Və bunun şərikləri kimdir? Həmən bu İran vətəndaşı Kazım Əskəri və Ziya Məmmədov, sabiq nəqliyyat naziri. Bəli, milyonları ölkədən çıxarıblar və indi də özlərinə Kanada'da biznes qurublar və eləcə də İspanyada. Əziz azərbaycanlılar, hər biriniz yaxşı bilirsiniz ki, bu milyonlar, milyardlar sizlərindir. Bəli, çünki Eldar Mahmudov kimi insanlar bu pulları yiyərək Azərbaycan xalqının qanı hesabına bu pulları əldə ediblər. Sizdən çox xahiş edirəm, bu məsələləri diqqətinizdən qaçırmayın və ən düzgün, ən doğru xəbərləri Hüseyin TV kanalında izləyin. Minnətdaram hər birinizə, kanalımıza əgər, yenə də deyirəm, abunə deyilsinizsə, buyurun, abunə olun. Sağ olun.